Din xadimlərindən biri nişanlı cütlüyün arasında həll etməyə çalışdığı bir konfliktdən danışırdı. Oğlan qıza göstərdiyi sonsuz məhəbbət və diqqət müqabilində qızın ayrılmaq qərarından şikayət edirmiş. Din xadimi gənc xanımdan bunun səbəbini soruşduqda qız təhlikdə söhbət etmək istədiyini deyir. Sonra da maraqlı söz deyib ruhaniyə, bu oğlan məndən ötürü çox əl-ayaqdan gedir. Məni çox şişirdir, mənə canını qurban verəcəyini deyir. Mən də özümə baxıb can veriləcək bir adam olmadığımı görürəm. Bu az müddətdə nəyimə aşiq oldu ki, məni bu qədər şişirdir gözündə. Bu sözlər oğlanın düşüncəsizliyindən, həvəsinin diktəsi ilə qərar verməyindən xəbər verir. Mən də belə insanla yaşamaq istəmirəm. Görünür, qıza ailədə o qədər dəyər veriblər ki, kiminsə xoş sözlərinə aldanmır. Hər qurban olum deyənə əsir olmur. Doğrudan da ailə həyatından əvvəlcədən düzgün gözləntilər olarsa, problemləri nəinki çözmək, hətta onları qarşılıqlı sevginin möhkəmlənməsinə yönəltmək olar. Bu gözləntiləri düzəltmək üçün kişilərin qadınların isə kişilər haqda ibtidai təsəvvürlər olmalıdır. Cinslərin fərqi haqda irfani və elmi baxışları sadaladıq. Təbii ki, müxtəlif varlıqlarda cinsi struktur fərqli xarakter daşıyır. Bəzi heyvanlarda cinsiyyət həyat boyunca dəyişir. Bəzilərində erkəklər dişilərdən daha kiçik və zəif, bəzilərində isə əksinə erkəklər dişilərindən daha güclü və iri olur. Bəzi növlərdə dişi daha rəngarəng və cazibəli olur. Bəzilərində isə erkək. Bütün bunlar onların bir növ olaraq təbiətdəki funksiyasından irəli gəlir. İnsan növündə də kişinin fiziki baxımdan daha güclü, qadının isə daha zəif olması bəzilərinin yürütdüyü kimi sosial amillərə deyil, məhz təbii amillərə əsaslanır. Və bu cinslər öz təbii halında özlərini rahat və xoşbəxt hiss edə bilərlər. Ona görə də kişi ovçudur, qadın isə ocağın sahibi deyəndə onların bioloji funksiyaları nəzərdə tutulur həm də. Kişi mərkəzdən qaçan, qadın isə mərkəzə qaçan qüvvədir. Ona görə qadından fərqli olaraq kişi üçün ətraf mühitdə təsdiqlənmək, ətraf mühitlə daim rabitədə olmaq, yenilikləri mənimsəmək həyati əhəmiyyət kəsb edir. Onun ocağı qorumaq və ya ana kimi övlada bağlanmaq xüsusiyyətləri yoxdur. Bəli, qadının da işləmək haqqı var, lakin kişinin evə çörək gətirməsi mahiyyətcə fərqlidir. Qadın az qazanmaqla özünə inamını itirmir, amma kişi üçün bu psixoloji sarsıntıdır. Yaxud bəzən atalar övladlarını analarına qısqanırlar. Övladın anaya da çox bağlanması təbiidir. Bu bağları zəiflətmək cəhdi isə övlada qarşı cinayətdir. Bir sözlə, qadın və kişi eyni hadisəni fərqli qavrayır və ona görə də fərqli reaksiya verirlər. Eyni hadisə onlar üçün fərqli səviyyədə əhəmiyyət kəsb edir. Qeyd olunmalıdır ki, burada da güclü tərəf məhz xanımlardır. Qadınların sabitliyi qorumaq funksiyası onları daha təmkinli və dözümlü edir. Qadın daha rahat və daha tez adaptasiya olur və özü və başqaları üçün daha tez rahat mühit qura bilir. Qadın çətinliyə daha asan və daha tez sinə gerə bilir. Hətta tədqiqatlar onu göstərir ki, kişilər yeni xəstəliklərə yoluxmağa və psixoloji pozuntulara məruz qalmağa qadınlardan daha çox meyillidirlər. Qadın bir hadisəyə müxtəlif cür reaksiyalar verə bilər, çünki onun hadisəyə baxışı daha əhatəli və genişdir. Kişinin isə belə imtiyazları yoxdur. Çətinlikdən çıxmaq üçün onun cəmi bir yolu var. Öz üzərində çalışıb bacarıqlarını təkmilləşdirmək. Beləliklə, qadın vəziyyətə adaptasiya, kişi isə vəziyyətdən çıxmaq yolunu seçir. Ona görə kişilər üçün çətinliklərlə üzləşmək, yeni həll yolu axtarmaq həyati əhəmiyyət kəsb edir. Qadınlar üçün isə sınaqdan keçmiş metodları yeni tərzdə tətbiq etmək. Belə demək olarsa, kişi axtarır, qadın uyğunlaşdırır.
Sağlamlıq və rifah. İmam Sadiq əleyhissalam buyurur: Hər kim ailəsi ilə yaxşı rəftar edərsə, Allah onun ruzisini artırar. İmam Musa Kazım isə ailəsinə yaxşılıq edənin ömrü uzanar buyurub. Bu hədislərə əsasən, ailə daxili münasibətlər maddi rifah və sağlamlıqla bağlıdır. National Geographic jurnalının bir layihəsi çərçivəsində məşhur Amerikalı səyyah Dan Buettner uzun ömürlülərin yaşadığı mavi zonalara səyahət edərək müşahidələr aparıb. Müşahidələrini elə Mavi Zonalar adlanan kitabında toplayan səyyah qeyd edir ki, uzun ömürlü şəxslər üçün ailə birinci yerdə idi. Onların bütün həyatı valideyn, həyat yoldaşı, övladlar, ailə qarşısında öhdəlik, ailə üzvləri ilə mənəvi ünsiyyət, ailə ənənələri ətrafında cəryan edirdi. Buettner yazır ki, Nicoya yarımadasında, yəni Kosta-Rikada yaşayan 100-ə yaxın sakin 85 yaşlı bir kişinin övladları idi. Onlar mütəmadi olaraq birlikdə yemək yeyər. Gənclər tez-tez ulu babalarının evinə gedib onunla dama oynayardılar. Özü də bütün bunları sevgi ilə edirdilər. Eyni müşahidələri biz də öz mavi zonalarımıza apara bilərik. Ən çox yaşayan sakinlərimiz ən möhkəm və ən mehriban ailə üzvləridir. Müasir tibbi araşdırmalar nəticəsində müəyyən olunub ki, uşaqlıqda qarşılaşdığımız çətinliklərin gələcək həyata təsiri təsəvvür etdiyimizdən daha çoxdur. Uşaqlıq illərində keçirdiyimiz stres hətta DNT-mizə dəyişiklik etmək gücündədir. Xroniki yorğunluq, artıq çəki, baş ağrıları, təzyiqdən tutmuş mədə xorası və xərçəngə kimi xəstəliklərdən əziyyət çəkən bir sıra orta yaşlı pasiyentlər üzərində aparılan təhqiqatlar müəyyən edib ki, onların həm fiziki xəstəlikləri, həm insanlarla münasibətdə yaşadıkları problemlər uşaqlıqda aldıqları mənəvi travmalarla bağlıdır. Yetkinlik yaşından sonra da keçirdiyimiz stres və emosional sarsıntılar sağlamlığımıza mənfi təsir edir. Məsələn, stres içində yaşayan adamın soyuq dəyməyə daha çox məruz qaldığı artıq elmi yolla müəyyən olunub. Lakin uşaqlıq dövründə yaşadığımız mənəvi sarsıntılar daha dərin və uzun müddətli iz buraxır.